Şəhidimizin ruhu önündə baş əyirik və Salyanın Çadırlı kəndində vətən müharibəsinin şəhid qəhrəmanı Əli Əkbər Bəndəliyevin adına ev muzeyi, bulaq kompleksi və xatirə parkının açılışı olub. Ev muzeyində şəhidin şəxs əşyaları, geyimləri, fotoları nümayiş olunur. İlk olaraq şəhidin ev muzeyi ilə tanış olan qonaqlar 19 yaşında şəhadətə qovuşan Əli Əkbər haqqında xatirələrini dilə gətiriblər. Sonra şəhidin adına inşa olunan bulağın və xatirə parkının açılışı da olub. Açılışda rayon icra hakimiyyətinin rəsmiləri, şəhidin doğmaları və İctimaiyyət nümayəndələri iştirak ediblər. Natiqlər qeyd edib ki, Əli Əkbər Bəndəliyev vətənə olan sevgisi və vətənpərvərliyi ilə yaşıdlarından fərqlənirdi. Məhz bu sevgi onu hərbi xidmətdən geri qayıtmağa qoymur. Xidmətini başa vuran 19 yaşlı qəhrəman ordu sıralarında qalıb, orada çalışmaq arzusunu reallaşdırır. Vətən müharibəsi başlayanda Əli Əkbər bütün qeyrətli oğullar kimi ana vətənin köməyinə yetən minlərlə vətəndaşdan biri olur. Baş müşahidəçi olan Əli Əkbər Bəndəliyev dəqiq koordinatlarla düşmənin bir çox texnikasını və canlı qüvvəsini məhv edib. Talış, Suqovuşan istiqamətində gedən şiddətli döyüşlərdə böyük qəhrəmanlıqlar göstərən Əli Əkbər Bəndəliyev elə həmin döyüşlərin birində qəhrəmancasına şəhidlik zirvəsinə ucalıb. Şəhid olmamışdan bir neçə saat əvvəl o döyüşə-döyüşə yaralı və şəhid yoldaşlarını meydandan çıxarırmış. Ali Baş Komandan İlham Əliyevin sərəncamı ilə ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib. Şəhidin barelyefi önünə çiçəklər düzülüb. Sonuna məktəblilər vətənə, şəhidlərə həsr olunan şeirlər söyləyiblər. Mən oğlumla fəxr eləyirəm. Oğlum vətən yolunda şəhid olub. Fəxr eləyirəm ki, millət yığılıb. Onun üçün bu cür bulaq tikdirmişəm. Bilirik ki, Quran-ı Kərimin məntiqinə əsasən onlar diridirlər və onların imtiyazı yalnız dir olmasında deyil. Quran belə buyurur ki, onlar ilahi süfrədə əyləşiblər. Allah şəhidimizin ailələrinə, analarına, yaxınlarına səbir inayət eləsin.